Aynur olmadığı müddətdə Aynurun yoxluğu barədə çalışan danışmayım. Həqiqətən quş kimi uçdu getdi. Bu dünyada bəlkə də bəxti gətirməyən insanlardan biriyik. Ümumiyyətlə o bir yaxşı söz var, yaxşılar aramızdan tez gedir. Bu çox dərindən kədərlənə bildiyi üçün görünür, dərd bunu tapa bilib. Aynurun mənim üçün yeri dolmur. Aynurun yeri həmişə görünür. Mənim üçün Aynur, nə bilim, Aynur sıradan biri deyildi də, elə bil Aynur mənim özüm idi. Aynur mənim hər şeyimi bilirdi, nə bilim. Peşmanam ki, indi təsadüfən səs yazıları telefondan silindi. Güldürərdim onu, o qədər gülürdü telefonda, nəsə deyirdim. Deyir, Allah səni güldürsün, xeylaq güldürmüşəm, ay Allah səni saxlasın, nə qədər güldürdün məni. Onun o səsi elə xoşuma gəlirdi ki. Aynurun bir 5-10 dəqiqə danışmağı, söhbət eləməyi, onunla ünsiyyətdə olmaq tamam dəyişirdi adamı. O baxımdan çox möhtəşəm idi Aynur. Aynur heç vaxtı o müsbət aurasını tərk eləmirdi. Yəni, hətta bəzən olurdu ki, gördün ki, redaksiyada ofisdə hansısa bir hadisə baş verib, ya ölkədə nəsə bir hadisə baş verib və bir gərginlik var. O gərginlikdə belə Aynur gördün ki, öz müsbət aurasını qoruyub saxlayıb və kollektivdə ya ətrafındakilər də bu vəziyyətdən, o gərginlikdən çıxartmağa çalışır və deyim ki, Aynurda da bu alınırdı. Aynurun mənim üçün yeri dolmur. Mən sizə deyim ki, heç məzarının üstünə getməmişəm. Çünki mənə görə insan bədən deyil, ruhdur. Mən onunla danışıram. Mənim üçün bir bədən olaraq Aynuru yola salmaq. Mən onu razı görürəm ki. Adətən insan tanıdığı adamı, ünsiyyətdə olduğu insanı, həmkarını xüsusilə vaxtından tez itirəndə, vaxtsız itirəndə mən hesab edirəm ki, adam düşünür, hansısa tək dünyasını dəyişən insanı yox, həm də sənin özünün hansısa bir cümlən, hansısa bir fikrin, hansısa bir məqalən də yarımçıq qaldı. Bu baxımdan elə bilirəm ki, Aynur xanım, gedməklə həm də bizim də onu tanıyan insanlar, həmkarlarının da hansı bir yazsın, cümləsi, müsahibəsin, köşəsin yarımçıq qoydu. Sonra 7-ci ildə mən Yeni Müsavat qəzetində məsul katib kimi çalışırdım. O zaman dostumuz, məşhur politoloq Qabil Hüseynli, Profesor Qabil Hüseynli mənə təklif elədi ki, belə bir qəzet var, Vətəndaş qəzeti. O qəzet indi həmin vaxt buraxılmırdı, amma bir vaxt fəaliyyət göstərmişdi. O qəzetdə mənə baş redaktor kimi dəvət elədi ki, o qəzeti yəni, yaxşı bir şəkildə dərc eləyək, buraxaq. Mən də razılaşdım. Kollektiv yığanda universitetin müəllimlərinlə və başqa jurnalist dostlarla, redaksiyalarla məsləhətləşirdim, kömək istəyirdim filan. Bu zaman universitetin müəllimləri professorları Nəsir Əhmədli, Nəsiman Yaqublu, Sabir Məmmədli və digərlərindən məsləhətləşirdim. Bunlar mənə bir neçə nəfər təklif elədilər, o cümlədən də Aynuru. Aynur da gəldi. Belə ilk baxışda gördüm, çox şən, hərəkətli, çevik, belə zəki bir qızdır, amma tələbədir. Mən ilk əvvəl tərəddüd edirdim, çünki fikirləşirdim ki, bu tələbədirsə çox da yaxşı fəaliyyət göstərə bilməyə bilər, vaxt azlığından tələb olduğu üçün filan. Amma sonra gördüm, yox. Və gördüm ki, yəni bunun jurnalistikadakı belə təhsili, təhsil bazası yaxşıdır, yaxşı oxuyub. Fikirləşdim ki, bu tələbi olduğu üçün çox vaxt olmayacaq redaksiyada gəlməyə, getməyə, planlaşma və s. O yüzdən bunu parlament müxbiri kimi işlətməyə qərar verdim özümdə. O zaman parlamentin 2-5-ci günlər iclası olurdu hər həftə və bu 2-5-ci günlər parlamentdən bizə reportaj yazdı. Reportajı yazıb gətirirdi, biz onu o vaxt kompüter azıydı. Yəni, operator yığırdı. Elə operator yığırdı, yüngülcə redakt edirdik. Yəni, çox
belə deyək, işçilərlə müqayisədə görürdüm ki, bunun yazısının üzərində çox işləməyə, saatlarla belə redakt eləməyə ehtiyac qalmır. Yəni, məntiqlidir, fikri təhrif eləmir. O yüzden diqqətimi cəlb elədi. Sonraki prosesdə də gördüm ki, işgüzardır, çevikdir, məntiqlidir, işdən qorxmur, qaçmır. Gecə saat 11-ə qədər biz qəzet verskolunu bitənə qədər bizlə çalışır, əlavə bir şeylərə kömək eləyir. Yəni, redaksiyanın həyatında çox aktiv iştirak eləyirdi. İlk tanışlığımız belə olub. Aynurla tanışdığımız olub Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsində. Mən qəbul olmuşdum. Aynurgil, hansısa bilmirəm, sonradan gəldilər. Niyə gəldiyimi xatırlamıram. Mənə gəl onlar bir hazırlıq qrupundan onları transfer elədilər. Bir neçə uşağı idi. Az deyildilər. İçərisində də Aynur. Aynurla çox tez qaynayıb qarışdıq. Ona görə ki, xasiyyətimiz o qədər uyğun idi. Belə o da hayhuylu, ayağını qoyduğu yerdə özünü hiss elətdirən, gülüşü ümumiyyətlə belə şaqqıldayıb gülən adam idi. Həmişə də belə danışmağı, gülməyi, oynamağı sevirdi deyə. Mənim də xarakterim ona çox tez belə qaynadı, qarışdı. Bir-birimizi elə bilsən ki, tapdıq. Sonra bir neçə xanım elə toplandıq bərabər, hansı ki, xasiyyətlərimiz, ulduzlarımız elə bilsən eyni idi və beləcə Aynurla dostlaşdıq. Aynurun institut vaxtı bir zolaqlı köynəyi vardı, belə matros köynəyi kimi. Elə yaraşırdı ona. Bir cins sarafanla da geyinirdi. Çox ürəkli, çox belə inqilabçı ruhu var idi. Belə adamı qabağına salıb lider kimi aparmağı var idi. Komanda şəklində bizi birləşdirməyi var idi. Aynur deyəndə yada düşən onun o gözəl gülüşüdür. Şən gülüşüdür, həyat dolu gülüşüdür. Bir də həm də bu ağrıdır, bilirsiniz. Adam o qədər həyat dolu idi ki, o qədər həyata tutunan bir adam idi ki, onun, məsələn, ruhdan düşdüyünü görmək yadıma gəlmir ki, məsələn, o artıq əlini qolunu sallasın ki, yox, bundan oyanası mənim üçün yoxdur, belə bir söz dediyi. Həmişə hər situasiyada, hətta özüylə bağlı bir problem olanda da mütləq yaxşı tərəfdən bir şey tapırdı. Çox qəribə qızıydı aynı. Mediaforum saytında gənc jurnalistlərə, jurnalistikanı öyrənmək istəyən, jurnalistika sahəsində işləmək istəyən jurnalistlərə bir himayədarlıq vardı. Hamı o jurnalistlərə əlindən gələn kömək edirdi, amma mənim müşahidələrimə görə həmin gənc jurnalistlərə hamımızdan daha çox Aynur can yandırırdı. Aynur onların qayğısına qalırdı, Aynur onlara yol göstərirdi. İlk dəfə yadıma düşür mediaforumda Azər Qaraçənli mən təqdim eləyəndə ki, bəs dostumun qızı praktikaya gəlib mediaforumda ilk təcrübəsini keçəcək. Aynur tez yanını göstərdi, mən də qızı gəl əyləş yanıma. 98-in hardasa elə bu vaxtları idi, söz vaxtına çəkər. O zaman bu Vətəndaş qəzeti buraxmaqdan imtina elədik və biz mən qayıtdım yenidən Yeni Müsavat qəzetinə. Yeni Müsavat qəzetinə qayıtdım. Qayıdarkən Aynur da mənlə gəldi həmin vaxt. Bir xeyli, az qala bir ilə yaxın da elə mənlə işlədi. Yeni Müsavatın kollektivi çox peşəkar idi həmən zaman. Hər adam burada baş çıxara bilmirdi. Tab gətirir, rəqabətə tab gətirmək çətin idi. Amma Aynur özünə yer tapdı, çox rahat, sonra sevimli bir jurnalistə çevrildi. Mənim Aynurla tanışdığım onun ömrünün tən yarısından başlayır. Aynurun 22 yaşından. Biz onda Yeni Müsavat qəzisində ikimiz də bir yerdə işləyirdik. Və bu tanışdıq sonradan daha da doğmalaşmaya keçdi. Bir bazı qardaş münasibətinə keçdi. Allah ilk doğma baxımından, əziz baxımından itkini mənə Aynurla sınadı. Aynur Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin məzunudur. Və redaksiyada onun jurnalist fəaliyyətinə, mövzuları necə işləməyinə, materiallara yanaşmağına, hansı həvəslə, hansı şövqlə işləməyinə baxanda deyərdin ki, Aynur anadan elə jurnalist kimi doğulub. Peşəkar jurnalist idi. Həmişə çox yaxşı iş ortaya qoymağa çalışırdı. Buna görə də mən buna sonsuz sayğım var idi. Aynur İmanova, ad, silsilə, publisistik yazılarına görə.
Hamını təbrik edirəm bayram münasibətindən. Çox sağ olun. Aynur'u düşünəndə bilirsiniz, ağlıma bir dənə də olsun xatirə gəlmir, qanqaraldıcı bir fikir gəlmir. Aynur'un elə bir cümləsi yadıma düşmür ki, o onu demiş olsun, mən nəsə biraz incimiş olum. Yəqin ki, hamımız, bilmirəm, indi, o bir uşaqlar nə deyər, razılaşarlarmı yoxsa yox. Aynur mənim üçün elə qalıb, Aynur. Bir müddət burada olmadı, getdi, Türkiyəyə getmişdi təhsil almağa. Hər dəfə Türkiyədən gələndə biz rəfiqələri yığırdı, bizi danlayırdı ki, niyə mən gələnə yığışırsınız, niyə yığışmırsınız? Hamımız yenə yığışırdıq, demək olar ki, onun başına yığışırdıq, danışırdıq, gülürdük. Yenə o özünün aşıb daşan enerjisi ilə hamımızı sevindirirdi. Allah şahiddir ki, ondan sonra biz yenə yığışmamışıq və hər dəfə də deyirik ki, Aynur bizi yığırdı. Sadəcə uzaqdan gəlirdi stüdyonu görək, burada arxeyn idik ki, o birlər Bakıdadır da. O arxeyinçilik, kəşk heç arxeyin olmaya Bakıdakılar da bir gün səndən o qədər uzaq düşə bilir bəzən. Dərdi, kədəri çox dəqiq anlayırdı, dərininə gedə bilirdi. Eyni zamanda, elə həmən anda, 5-3 dəqiqə sonra bir sevincli bir şey deyəndə, o ondan da yaxşı təsirlənib, elə bil, çox da tez sevinə bilirdi, çox bürüzə verirdi, çox tez bürüzə verə bilirdi sevincini. Mən indi onun sonradan bilmişəm, o elə xəstələnib və bu cür faciəli sonluq olub. Elə anındaca fikirləşdim ki, hə, bu çox dərindən kədərlənə bildiyi üçün görünür, dərd bunu tapa bilib. O bir ifadə var ya, bəlkə şablon səslənəcək, amma həqiqətən quş kimi uçdu getdi Aynur. Yəni, məsələn, o təəssüf qalıb ki, ağır xəstə olduğu, yəni, xəstəliyin ağır olduğu bilinirdi, amma sona az qalıb, artıq müalicəsi yoxdur, bundan sonra Aynur üçün yoxdur. Yəni, o xəstəliyin illərlə çəkdiyi hallar var. Aynur üçün çox, çox sürətli oldu. Yəni, o təəssüf qalıb ki, bəlkə kəş ki, bilsəydim, gedib görsəydim, mütləq gedərdim. Son günlərində yanında olmaq istəyərdim. Həyat görür ki, insanla bacarmır. İnsan hər vəziyyətdə pozitiv çıxış yolu tapır. Yıxılırsa da qalxır, yıxıldığını unudur, dizlərini silir, yol davam edir. Həyat o vaxt insanı öldürür. Bəlkə böyük çıxacaq, amma sözün həqiqi mənasında hansısa mövzuların fəlsəfəsinə getməyi sevirdi. Sağ olsun Hikmət bəy Aynurun yazılarını topladığı və bir kitab ərsəyə gətirdi. Mən ona bir sağ olub, bir də burada demək istəyirəm ki, o yazılar itib getmədi. Bir kitab kimi, Aynurdan xatirə kimi belə qaldı. Ətrafında onu tanıyan insanlar, onun imzasını tanıyan insanlar üçün bu boşluqda. Yəni, onun özünü görmək istəyirlər, səsini eşitmək istəyirlər, ünsiyyət qurmaq istəyirlər, təzə yazılarını görmək istəyirlər. Belə o da olmayanda insan o hökmən axtarır, onu ürəyində hiss edir, o itkini hər zaman hiss edir. Xüsusən həmin itkinin təzə-təzə sağlarında yolda izlə bir adamı görəndə tez-tez onu oxşadıram. Bir an elə bilirəm ki, o adamdır gələn. Yəni, bu çox qəribə bir andı, sən dünyasını dəyişmiş bir adamı yada salırsan, amma onun öldüyünü yaddan çıxartmasan, elə bilirsən ki, həmin adamdır. Aynurun ölümündən 2 il ötür,
Bu iki ildə mən yolda, izdə, nəsə bir insan tünlüyündə çarxıb bir neçə adamı anıra bənzətmişəm. Yəni, bənzətmişəm yox. Lap o anın başlanğıcında elə bilmişəm ki, Aynurun özüdür. Mən Aynurun barmaqlarına baxıb klaviaturada yazmağı öyrənmişdim. Və mən Aynuru itirəndən sonra Aynurun tırnağının mayasının hansı formada olduğunu başqa qadınlarda görüb xatırlaya bilirəm artıq. Mən bu indi çəkiliş apardığımız məkana ikinci də gəlim. Hər ikisi Aynurla bağlıdır. Bir də Aynur xanım özü dəvət elədi. Gəldim burada müsahibə verdim çəkilişdə. İndi ikinci dəfə də Aynur haqqında xatirə danışdıq. Təəssüf ki, mən bu cür istəməzdim. Çox adamla belə ünsiyyətdə olmurdu. Yəni, öz dünyası vardı. Çox adamı da dünyaya buraxmırdı. Özünün qaydaları, özünün yanaşmaları vardı və onunla da həyatını sürürdü, yaşayırdı. Hər bir insan əvəzsizdir. Hər bir insanın dünyada və yaxınlarının yanında özünə məxsus bir yeri var. Aynur kimi adamların ümumiyyətlə mümkün o deyil. Olsun. İşte tekrar mesela Aynur'la bağlı, Aynur hakkında demek istediğim, yani hemşe benimle olan, o kadar o ışıklı insanın, o kadar ışığı olan insanın yerini kimse doldurar mı? Şahsen benim için mümkün değil. Şüphesiz bizim her birimizi əvəz eləyə biləsi adamlar var. Ama elə xüsusiyyətlər, elə keyfiyyətlər var ki, o nəsə həmin insanın özlüyü ilə gedir. Ona görə Aynurun yeri həmişə görünür. Jurnalistikada şəxsən mənim öz jurnalist fəaliyyətimdə o boşluq həmişə hiss olunur. Aynurun belə vaxtsız dünyadan köçməsi və eyni zamanda bu dünyada da, bu həyatda da bəxtinin gətirməməsi, onun tanıyan bütün insanları yandırır. Aynur həmişə anama deyirdi ki, Naibə, sən həyata gətirsən də ülkəri mənim üçün gətirmişsən, Allah mənə verməyib. Amma xəbərim olmadan 91-ci ildə mənə qız veribmiş. Bu elə belə deyilən söz deyil. Mənəvi də, canla da, ruhla da mən həmişə Aynuru özümə ana hiss eləmişəm. Ana bilmişəm. Bu elə belədən olmayıb. Çünki ana övlada hansı sevgi ilə yanaşırsa, Aynur mənə o sevgi ilə yanaşıb. Aynura mənim oğlum hələ də nənə deyir. Yəni, Aynur nənəm deyir. Nənəmin yanına gedərik deyir. Ha, Yaqub, sağalıram da. Gələcəm Bakıya, görün mənə nə qulluq eləyəcəksən. Mənə haralara aparacaqsan, Yaqub? Mən mamaş deyirdim əslində, mənim indiki olmadığı evim də mamaşın izləri ilə doludur. Hansısa bir aksesuarı, hansısa bir əşyası və mənim az yaşlı oğlum da o sevgini bilir. Hər dəfə üzüm azca düşəndə deyir, mamaş yadıma düşüb. Çünki Aynur mənim ağrılı yerimdir. Aynurun taleyini bir ad altına yığmaq lazım gəlsəydi, mən yəqin ki, nakam tale adını seçərdim. Bu dünyada nakam köçmüş Aynur o dünyada xoşbəxtdir və bu dünyada etdiyi yaxşılıqların mükafatını o dünyada alır. Mediamızın kisəsindən getdi, xalqın kisəsindən getdi. Elə təlsəfi mövzuda yazı yazırdı ki, məsələn adam bilməzdi ki, bu belə hisslərlə, mütaliyyəsi də cüzdüyüdür. Aynurun potensialı həm də ona görə reallaşa bilmədi ki, bizim cəmiyyətimizdə bax, o cür həvəsli, o cür azad jurnalistikaya, sərbəst yaradıcılığa, həqiqi jurnalistiyə meydan dağıdı. Belə deyək də, baza təməli, baza təhsili və özünün insan kimi xüsusiyyətləri cüzdüyüdür. Aynur xanım daha çox biz təbii ki, iş ortamında tanış olmuşuq. Nəzərə alaq ki, kollektiv daha çox
gənclərdən ibarət idi. Bir çoxları ümumiyyətlə jurnalistikada ilk təcrübələrini yaşayırdılar. O zamanki layihələrimizdə olduğu kimi Aynur Nas saytında da üstünlüyü gənclərə verirdik. Aynur xanım həm bizim üçün və o gənclər üçün bir qazanc kimi oldu, bir uğurlu seçim kimi oldu. Həm yaxşı redaktor kimi onlara çox gözəl tövsiyələr verirdi, yol göstərirdi. Aynurun reallaşdıra bilmədiyi bir keyfiyyəti də məncə müəllimlik, müəlliməliklə bağlıdır. Mənə elə gəlir ki, Aynur çox gözəl bir jurnalistika müəllimi ola bilərdi. Aynur xanım daha tələbkar idi və gəncləri o şəkildə yönləndirirdi və təsadüfi deyil ki, o vaxt bizdən çalışanlar indi Azərbaycanın aparıcı və qlobal medianın, yəni aparıcı Azərbaycan təmsil olunan strukturlarında çalışırlar. BBC-də çalışanı var, digər bu kimi strukturlarda çalışanları var və təbii ki, burada Aynur xanımın əməyi var. Onun insanlara o qədər dürüst yanaşmağı, hər kəs üçün yanan Aynur, hamıya bacardığı qədər də, yəni demirəm dağlar, dərələr vəd edirdi, amma bacardığı qədər o qədər can atırdı. Onun ümumiyyətlə təbiəti problem yaratmağa meyilli insan deyildi. O daha çox işin nə qədər tələbkar olsa da fərdi münasibətlərdə bir o qədər mülayim və işinin ustası idi də, yəni işinin ustası olanda problem olmur. Oxumaq istəyi, o elmə bağlılığı filanı da, onu görürsünüz növbəti mərhələdə Türkiyə kimi bir mühitə dartıb, ona maraqlı gəlib və o gedib orada təhsilini davam elətdirilmiş. O seçdiyi ixtisasdan, Türkiyədəki təhsilindən hər gələndə o qədər həvəslə danışırdı ki, bax, bu çox maraqlıdır, bunu belə öyrəndik, bu semestrdə bunlar oldu, indi bitirəndən sonra bu sahədə belə bu şəkildə irəlləməyə çalışacağım filan. Yəni, ona görə deyirəm, möhtəşəm bir insan idi, belə nadir adamlardan idi də. Aynurun o şövqü, o həvəsi, o marağı tək jurnalistikaya həvəsindən, marağından irəli gəlmirdi, həm də xarakterindən, məsuliyyətindən irəli gəlmirdi. Bax, Aynur jurnalist yox, tutalım, həkim olsaydı, mühəndis olsaydı da, məncə o həmin işləri o cür maraqla, o cür həvəslə yerini yetirəcəkdi. Hamımız üçün itki sayıla biləcək insanlardan biri idi. Nə etmək olar, yəni, talib belə gətirdi. Hələ də bu faktla barışmamışam, qəbul eləmirəm. Mənim üçün elə o, yenə də yaşayır kimidir. Aynur əslində özü bir məktəb ola bilərdi. Təəssüf ki, buna həm həyat, həm də dövr, zaman imkan vermədi. Aynurun gedişin özü də bir dərs idi. Yəni, o dərs verib rəhmətə getdi. Mən çox təəssüflənirəm ki, biz belə istəyatlı insanı, gözəl, çalışqan bir insanı tez itirdik. Məni çağırdığı o səs qulağıma gəlir, bir də o gözəl gülüşü.